Mikail Bey, her vaxtınız xeyir olsun. Salam müəllim, salam. Mikail Bey, Məhəmməd neçə il sizinlə bir yerdə yaşadı? Mənim 2016-da götürmüşəm. 2016-da götürmüşəm onu. Götürəndə bilirdiniz də Məhəmməd bir şuluq uşaqdır. Oğlan kimi yaxşı oğlandı və əminəm ki, gələcəkdə yaxşı bir əsgər olacaq. Müəllim, qoy bir dənə sizə söz deyim. Mən ondan incikliyim, müəllim, yoxdur. Belə qəşəng uşaq idi. Gəldi bura bizə biraz məktəbə getdi. Bağlı şəraitdə qalırsa orada uşaq evində. Gəldi uşaqlarla biraz nazizlik elədi, ayın bəri. Ondan sonra biraz şey. Ama bir söz deyiblər mənə, güya ki sizin yoldaşınızı əl qaldırıb vurub onu. Bu yalandır, doğrudur. Yo, hələ söhbət olmayıb. Sonra niyə müdürə yalandan bayaq deyir ki, bəs o uşaqlığa götürülən evdə qadına əl qaldırıb belə? Yəni sizin adınızdan... Kim deyir? Müdürəmiz Məhbubə xan deyir, güya ki məktəbdə yangın törədib, güya sizin xanınızı əl qaldırıb. Yangın törətməyib. Yanını deyəndə eləsi görməyib. Burada gelib pəncərənin şüşəsi sındırmışdı. Başqa bir şey eləməyib oradan. Pəncərənin şüşəni sındırmağın yangına nə adiyyat var? Yəni, bu uşağı terörist elədilər, bu müdürə bu uşağı da dair. Sizin ailəmizdə xanımınıza bir ağır əski söz deyibmi, Məhəmməd? Yo, başqa deyirəm, Tolik müəllim, yo. Və sonda bu qadın sizin adınızda niyə yalandan məlumat verir mediyə? Yo, onu istəmirlər, başa düşəm müəllim, onu istəmirlər. O, elə uşaqdır ki, körək yarı bölən uşaqdır. Alın. Yəni, siz onu niyə qaytarmışsınız dala? Mən əvvəl biraz burada nazisli yerədi, ona görə biraz şey oldu. Sonra qaytardım, uşaq evinə verdim oraya, Zabratda qəsəbiyə. Zabratda, Ümit, Zabratdakinə, bəli. Ondan sonra qardaşına dedim ki, sonra getdim Maştağa qəsəbəsinə ora. Aha. Ondan sonra qardaşına Məhbubə müəllimə dedim ki, Məhəmməd gələcək uşaq evinə. Amma mənə düzün deyin, müəllim, üzr istəyəm. Məhbubə xanım sizi Məhəmmədə atdığı iftiradan biri də odur ki, evladlığa götürən ailədə ögey anaya əl qaldırdığına görə, məktəbi yandırdığına görə siz onu təhvil vermişsiniz dala. Siz deyirsiniz ki, məktəb yandırmayıb. Məktəb yandırmayıb, müəllim, yalan sözdür. Prosopra uşaqlarla bir nazisi gəlir burada. Bir də ki, mənim yoldaşım əl qaldırmayıb. Mənim göz yaşlarım, mən səhərə kimi yata bilmirəm. Bizim evdə onsuz bizi qala bilmir. İnanırsan, uşaq orada ağlayır biz burada. Siz hər gün zəng edib. Ayda, deyir, hər gün zəng vurur. Yeganə xanım, deyir, mən gecə yatmıram. Neçə gündür bilirəm, dərəxanada. Uşaq orada ağlayır biz burada. Başa düşəsən məni.